Biz birinci Qarabağ müharibəsindəki məğlubiyyətlə barışmadıq. Hətta o satqınlığı, xəyanəti edən AXC müsavat cütlüyünün mənfur liderlərinə layiq olduqları cəzanı verməmişik. Halbuki onlar istənilən cəzaya layiqdilər. Bu sözləri dövlət başçısı İlham Əliyev Şuşada, Cıdır düzündə xalqa müraciətində deyib. Mən deyirdim dəfələrlə, heç vaxt Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Və həm siyasi, iqtisadi, hərbi, mənəvi istiqamətlərdə, gənc nəslin tərbiyə edilməsi istiqamətində məqsəd yönlü siyasət aparılırdı. Və elə gənc nəsil yetişdi ki, canını fəda etdi torpaq uğrunda. Elə gənc nəsil yetişdi ki, öz qanı canı bahasına torpağımızı düşməninin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edib, qəhrəmanlıq göstərib. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq. Bütün Azərbaycan xalqına borcluyuq. Bütün xalqımız bu qələbəni yaxınlaşdırırdı. Və bütün amillər birləşərək bu müharibəni, nəticələrini şərtləndirdi. Bugün bizim müharibəmiz, 2-ci Qarabağ müharibəsi dünyanın aparıcı ölkələrinin hərbi məktəblərində öyrənilir. Biz 21-ci əsrin müharibəsini aparmışıq, düşməni məhv etmişik. Erməni ordusu yoxdur, biz onu məhv etmişik. Və bugün Novruz bayramını Cıdır düzündə qeyd edərkən qürur hissi ilə deyirəm, Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır.